Demek mürekkep intervallar da necə yaranır? 2 saat intervalın birləşməsində oktav istəgəl sekunda, oktav istəgəl terça, oktav istəgəl kvarta, istəgəl kvinta, sexta, septima və oktav istəgəl oktava 15 pilləli 2 oktava həcmində olan intervallar. Bu olur mürəkkəb intervallar. Amma sadə intervallar hansıdır uşaqlar? Buyur Elmir, sadə intervallar nəyə deyilir? 8 sadə intervallıq var. Pillə həcmi, oktavanı keçmən intervallar, sadə intervallar adam. Turan necə dedi, gözəl dedi. Bir də de, sadə intervallar nəyə deyilir? Oktavanın daxilində olan. Oktava daxilində olan intervallar, sadə intervallar adlanır. Əhsən, çox sağ ol. Evet, hansılardır sadə intervallar şartlar? Gəlin sadə intervallarımızı sayaq bir yerdə. Mən pillə sayını göstərəm, siz adını deyirsiniz. Prima, segunda, tercia, quarta, quinta, sexta, septima, octava. Octava, aferin uşaqlar. Bir de sayaq kısa intervallarınızı. Prima, prima, segunda, tercia, kvarta, kvinta, sexta, septima, oktava. Aferin, teşekkürler. İndi geriye sayaq uşaqlar. Oktava, septima, sexta, kvinta, kvarta, tercia, segunda ve prima. Aferin uşaqlar, teşekkürler. İndi deyin görün mənə bu intervallardan uşaqlar. İntervallar həm də səslənməsinə görə konsonans dissonans olur, harmonik melodik olur. Gəlin onu da deyin, sonra keçik. Sadə intervalları daha dərinləməsinə. Nəyə deyilir harmonik intervallar? İntervalın dediyi iki səsi var. Əgər iki səsin hər ikisi eyni vaxtda ifa olunarsa, çalınarsa, oxunarsa, səslənərsə, bu adlanır harmonik intervallar. Nə adlanır? Harmonik. İntervalın səsləri birgə səslənərsə, bu harmonik. Məsələn, bu necə intervaldır? Harmonik. Kulağa xoş gələn səsləri bir-biri ilə uyuşan intervallar konsonanslar, səslənməsi bir-birinə zidd olan, əks olan, uyuşmayanlar isə dissonans intervallar adlanır və bunların da öz növü var. Konsonansların 3 növü var uşaqlar. Tam kamil konsonans, bu xalis prima və xalis oktavadır. Kamil intervallar halis kvarta və halis kvinta intervalıdır. Qeyri kamillər isə kiçik böyük tercialar, kiçik böyük sextalardır. Bəs dissonans intervallarımız hansılardır? Kiçik və böyük sekundalar, kiçik və böyük septimalar və bütün artılmış
yaranmış, eskidilmiş intervallar xasiyyətlərdən başqa. Çünki xasiyyətlər, yəni xasiyyətlərdə keçici xasiyyətli intervallar hansılardır, nədir? Xasiyyətləri səslənməcə enharmonik bərabərdir. Konsonans intervalları. Aydın oldu uşaqlar, indi deyin görün mənə bu sadə intervallar arasında bir də tez sadə intervallar sayaq. Prima, sekunda, tersia, kvarta, kvinta, sesta, septima, yok, akta, septima yok, septima, vurgu birinci, septima, oktava, oktava, oktava yazılır, oktava deyilir, konfet yazılır, konfet deyilir, aydındır, oktava, aysa. Uşaqlar, intervalları bir qismi xalis olur, bir qismi həm kiçik, həm böyük olur. Xalis intervallarımız hansılardır? Buyur, Turan. Xalis prima, xalis kvarta, xalis kvinta, xalis oktava. Demək, prima, xalis intervalları sayaq uşaqlar, çox sağ ol, əhsən, düzdür, aferin. Xalis intervalları sayaq, prima, kvarta, kvinta və oktava. Bir də sayaq xalisləri prima, kvarta, kvinta, oktava. Bir də sayaq prima, kvarta, kvinta, oktava. Bunlar xalis intervallardır. Bəs kiçik böyüklər hansılar olacaq? Sekunda, tersia, sexta, septima. Bunlar həm kiçik olur, həm böyük olur. Üstə uşaqlar? Yaxşı. İndi belə eləyək uşaqlar, mən pilləsini göstərirəm, siz intervalın adını deyirsiniz mənə. Kvinta. Hansı demək? Kvarta. Kvarta, aferin. Oktava. Oktava. Tersia. Tersia. Kvinta. Sekunda. Sekunda. Kvinta. Kvinta. Prima. Prima. Sesta. Septima. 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 Bir de septima. Septima. Prima. Prima. Sexta. Sexta. Quinta. Quinta. Septima. Sexta. Sexta. Septima. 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 Sexta. Septima. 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 Sexta. Septima. Septima. Sexta. Prima. Prima. Quinta. Quinta. Sekunda. Tersia. Oktava. Oktava. Kvarta. Aferin uşaqlar, çox sağ olun. İndi mən sizə pillələri göstərdim, siz adını dediniz. Mən adını deyirəm, siz barmaqla pillələri sayını göstərsiniz. Quinta. Zahidcan da o. Bəli. Bir-birinizə baxıb deməyin. Aha. 5 pilləli intervaldır. Doğru salırıq əlləri. Terça. Tersia. Aha. Sexta. Aferin Turan. Ən birinci. Əhsən. Sekunda. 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 Kipilla. Quinta. Quinta. 5 pilla. Sexta. 6. Yaxşı. Septima. Dəftəri bağlayın. Get, get, get. Yetti. Oktava. 8. Aha. 8. 9 yok. 8 ay. Salıcanı. Sekunda. Ay sağ ol. Prima. Tersia. 3. Aha. 3. Kvarta. 4. 5. Aha. 4. Pila. Quinta. 5. 5. Septima. 7. Yaxşı. Sexta. 6. 6. Oktava.
Aktağa 8. 8. Sekunda? 2. Aha, demir idilən. Mən görürəm. Septima? Septima? 7, bəli. Septima? 6. Aha, sekunda? Sekunda. Hündürə qaldır. Aha, 2. Septima? 6. Septima? 7 sekunda 2. Aferin uşaqlar. Çox sağ olun. Təşəkkür edirəm.